Bu da bizim doğma Bakımızdan 30 kilometre aralıda yerleşen doğma bir şehir. Bir zamanlar ona gənclik şehri deyirdiler. Sonralar o, sənaye şehri, sülh, kimyaçılar, komsomol və inşaatçılar şehri adını kazandı. İndi isə bu şehir Bakıdan sonra Xəzər dənizi sahillerinde yerleşen ən büyük şehirdir. Bəli, bura Sumqayıtdır. Meyxanaçları, Qutabı və Göyərçini ilə məşhur olan bir şehir. Digər yerlərdə olduğu kimi buranın da qəribə adətləri var. Çünki yalnız burada maşınlar dəniz sahilində insanlarla bərabər gəzir. Yalnız burada taksi sürücüləri Bakıdan gələn adamın üzərinə Bakıya bir nəfər deyib şığıya bilər. Yalnız Sumqayıtda dayanacaqda saxla anlayışı yoxdur. Pionerin qabağında, pilləkəndə və bazarda saxla anlayışı var. Yalnız burada biri ərk etdiyi dostuna ay yetim deyə müraciət edə bilər. Yalnız Sumqayıtda bütün marketlərin qarşısında ən ucuz market yazılır. Nəhayət, Şəmi və Şöşü. Bakıdan Sumqayıta Pabratski söhbət həll etməyə gələn doğma xaloğlular. Bu dəfə onların başına hansı oyunlar gələcək? Dünya çılıp çarı, tamay çılım agari. Kaun kya? Çinta ta, çita çita, çinta ta ta. Alo, hadi çatırıq da, narahat olmayın, ne qaqa? Bax, sizə görə gəlib dayanmışam. Ki da sonra da danışmayasınız ki hardasam. Mən dayanmışam düz o yazının altında. Hansı hərf? Düz A hərfinin altında. Mən dayanmışam Y'nin da altında Şöşü dayanır. Narahat olmayın. Bir narahat olmayın. Uzaq yol gəlmişik. Bakıdan o boydur. Bakıdan durub biz Sumqayıta yol gəlmişik. Bir rahat nəfəsimizi alaq. Bir Şöşü öz işini görsün. Bir suyumuzu içək, çayımızı içək gəlirik də. Narahat olmayın. Qaqa narahat olmayın. Bir davay, davay gözləyin. Nə deyir Həşəm? Heç çatana uşaqlar da ehtiram gildi. Hə? Deyir, harada qaldınız, nə qardınız, nə edirsiniz? Didavay da, nə gedək? Didavay yox, eşdirsən mi? Hə. Bundan sonra maşını sən sür, qabaqda şey var, polis postu var. Yenə də, baş beyimi aparacaqlar, Şəmi, gəl şəkil çəkdir, nə bilim, telefonun zastavkasına təzə şəkilimiz yoxdur, onu qoyaq, zət ora bura. Ona görə sən sür, yaxşı Şöşü. Aya, mən bu çəkələk geymişəm, bu çəkələklə o şey komadı sürəməyəcəm. Ayqqabına nəsən? Ayqqabının altına dəmir vurdururam, nal. Tak, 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 o neyirsən? Bilmirsən indi modlu, tak-tuk eləyən əqqablar yoxdur mu? Sən başın xarabdır. O qaldı, sən neçənci ildə? O qaldı 2006-cı ildə, 2007-ci ildə. Biz köhnə kişilərdənik, bilmirsən? Sənətlərin zatları neçə olması üstündə? Sənətlərin hamısını götürmüşəm, buradadır. Buyur. Bax, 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 bax. Bu nədir? Mən ehtiyatdadım. Pravanı deyirəm, tek pasportu. Pravanın bütün, bax, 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 bu görürsən, bu pravalar, bax, nə qədər istəyirsən, kopyasını çıxartmışam. Bu nədir? Bu şeytana qay saxlayanda başıma gəlir. Götürür pravanı, gedir oturur maşına. Kim də bir də düşən qayının dalınca 2 saat yalvaram. Saxlayan kimi kopyanı verirəm, şıxt oturub maşına fitirliyib gedirəm. Nədən? Obrislərə də? Bax bu 9-cu sinifdə oxuyanda xəstələnmişdim. Məktəbə spravka yazmışam, budur. O kənddəki məktəb. Ay, sağ ol. Bax bu şeydir, bu lager üçün arayış yazmışdım, jekdən. Neynirsən sən bütün bunlarla? Bu 41-45-də nənəmin elə bir talonudur da, bu ət talonu zadı yox idi. Sən nələri saxlamışsan? Bax, bax, bu paltar yuyan maşınının 3 illik qarantiyasıdır. Mən saxlamışam. Ayıbdır, bu şey götürüb üstünə gəldirsən sən. Bilmirsən, 11 balım var mənim. Bir bal da tutsalar ki, prava getdi işini. Ona görə ehtiyatlı görəm deyir, şimdi sənətlərin hamısı yanımdadır. Sən Şəminin xalası oğlusan, sən demagogsan, demagog. Ona görə bax düz eləyirsən, xoşuma gəldi bir tərəfdən ki, hər şeyi sən özünlə gəzdirirsən. Öpürəm, öpürəm. Gedək mi? Gedək. İndi kateçdən sizə verəcəm xəbər. Aramızda bilən yoxdur mən qədər. Orada oğullar yaşayır mötəbər. Ucalır cündən cünə atsanları. Dolaşdı dildən dilə dastanları. Hamı bilir, hamı bilir. Nasos nudur Sumqayıtın bir qolu. Biraz Sumqayıtdan uzaqdır yolu. Gecikmədən tez sola döndər rolu. Bizi bu şəhər naftoxu qanları. Saxlayar